üçüncü dünya müharibəsi başlayacaq. Belə bir iddia ilə yeni Nostradamus adlandırılan hindli astroloq Kuşal Kumar çıxış edib. O deyib ki, 18 iyun 2024-cü il üçüncü dünya müharibəsini başlatmaq üçün ən güclü planetar stimula malikdir. Təbii ki, belə qlobal prosesləri hansısa münəccimin proqnozu üzərindən şərh etmək doğru deyil. Sözü gedən iddianı diqqətə çatdırmaqda əsas məqsəd də məhz son dövrlərdə hər kəsin geniş miqyaslı müharibə barədə danışdığını göstərməkdir. Xüsusilə Rusiya-Ukrayna müharibəsinin başladığı gündən etibarən müxtəlif siyasətçilər zaman-zaman bu ritorikadan istifadə edir, dünyanı yaxınlaşan fəlakət barədə xəbərdar edir. Bu prosesdə Ağ Evin keçmiş sahibi Donald Trump daha aktiv rol alır. O, mütəmadi olaraq məhz qərb liderlərinin bəyanatlarının bəşəriyyəti çıxılmaz nöqtəyə gətirib çatdırdığını deyir. Sözsüz ki, Trump da bu istiqamətdə qurduğu nitqlərdən seçki öncəsi Bideni hədəf almaq üçün istifadə edir. Yəni, görünən odur ki, astroloqlar hazırki gedişatı ulduzların düzülüşünə görə siyasətçilər apardıqları kampaniyalarda hədəflərinə nail olmaq üçün faciəli şəkildə təqdim edirlər. Amma məqsədlərdən asılı olmayaraq reallıq vahiddir. 80 illik nisbi sülhdən sonra dünya yenidən bir-birinə düşmən olan iqtisadi və geosiyasi bloklara bölünüb. Bunun fonunda da qlobal savaşın 3-cü mərhələsi başlayıb. Şərqi Avropadakı müharibənin gedişatında artıq qərb silahlı Rusiyaya qarşı istifadə olunması, yaxın şərqdə İsrail-Livan qarşı durmasının anonsunun verilməsi, Çinin Tayvan ətrafında hərbi təlimləri, Şimali və Cənubi Koreya arasında silahsızlaşdırılmış zonada atışma da bunun sübutudur. Dünya praktikasında və beynəlxalq münasibətlərdə, hətta beynəlxalq konvensiyalarda dünya müharibəsindən əlaqədar konkret düstur yoxdur. Ondan əlaqədar biz deyə bilərik ki, artıq birinci günə Ukrayna-Rusiya müharibəsi fonunda 3-cü dünya müharibəsi gedir. Və bura əlavə etsək ki, yəni Qəzza bölgəsində İsrail dövlətindən bu Həmas qarşı durması konflikti müharibəsi də var. Və tərəflər məlumdur. Yəni bir tərəfdən ABŞ, Avropa İttifaqı, bir tərəfdən Rusiya, Çin və İran göstərsə, biz deyə bilərik ki, əlbəttə ki, bu proses gedir.